Salam, xoş gəldiniz Tafan Televizyon kanalı daimi izləyiciləri. Bərdədə daxil olan məlumata görə icra başçısı İdadi İsayev büdcə təşkilatları müdirlərinə sözün həqiqi mənasını aylıq haqq qoyub. Məlumata görə büdcə təşkilatları müdirləri aylıq qazancıqlarının təxminən yarısını İdadi İsayevlə bölüşdürür. İcra başçısının kiçik məlumatında qazancının şərik getməsi sözsüz ki, Bərdədə idarə müəssisə korrupsiya batalığından düşməsinin göstəricidir. İnformasiya mənbəyimizdən iddia edir ki, İdadi İsayev özünün kiçik bir yaddaş kitabçası açıb, orada məmurların həyata keçirdiyi maxinasiyaları son qəpiyinə kimi qeyd olunub. Məhz icra başçısının idarə müdirlərinin ayda nə qədər qazanc əldə etdikləri hər kəsdən yaxşı bilir. Məlumat mənbəmizin iddiasına görə 2 ildən çoxdur ki, Bərdə idarə müəssisələri icra başçısı İdadi İsayevə konkret olaraq siyahi və aylıq verirlər. Belə ki, 28 sayılı Yol İstismar İdarəsinin müdiri İlham Əzizu ayda 3000 manat həyata keçirdiyi yol maxinasiyasından əlavə, Mədəniyyət və Turizm Şöbəsinin müdiri İlyas Hacıyev ayda 5000 manat, Təhsil Şöbəsinin müdiri Rızaqulu Şərifov ayda 5000 manat, Mərkəzi Xəstəxananın baş həkimi İftixar Zeynalov ayda 5000 manat, Bərdə Suvarma Sistemləri İdarəsinin müdiri Natiq Əhmədov, Qarabağ Meşə Melorasiya İdarəsinin müdiri Rəşid Rızayev, Subartizan Quyularının İstismar İdarəsinin müdiri Firidin Baxşəliyev, Melorasiya İdarəsinin müdiri Sərdar Əhmədov ümumilikdə 20000 manat hesab verirlər. Mənbəmiz bildirir ki, Su idarələrinin hesabına Suvarma Sistemləri İdarəsi müdiri Namiq Əhmədov yığaraq İdadi İsayevə çatdırır. Yeni ildən icra başçısı məmurlarının aldığı hesabının artırılması ilə bağlı göstəriş verib. Səbəbini isə bu ölkəmizdə keçirilən bəzi-bəzi işlərlə bağlı olduğu göstərilir. Açığı deyək ki, görünür, Bərdə icra başçısı İdadi İsayev idarə müdirlərini açıq şəkildə təqs qoyub, qarşı tərəfinin fikirləri öyrənəcəyik.